Bugün Akademi Milli Dram Teatrı'nda güzel bir, muhteşem bir tamaşa olacak. Ali Emirli'nin Şakkaca tamaşası gösterecek. Ben bu tamaşada, Qacar tamaşasında Ali Emirli'nin Ali Xan rolundayım. Bu Qacar'a karşı çıkan bir adamdır. Çünkü özlerini kişi hesab edip bilmek ki, olmaz yani biz dura dura hansısa bir xarici şahlı verirsin. Onlara Qacar'a karşı çıkanlar anlayacağız. Ama çok, ben de öz obrazım hakkında dedim ki, çok təəccüblü, narahatsız deyən anları yoxdur, adam azdır. Pul da yoxdur ki, bir Qacar'a karşı mübarizə aparsın. Böyle bir obrazdır, indi oynamışıq bilmirəm də. Böyle obrazlar mən demiyorlar ki, bizim burada teatrda oynamamıştım. Bu ilk defa idi, böyle bir obraz mənə vermişdilər. Memleketin görkemli işlerini buraya yığdım ki, ümumi derdimizden danışalım. Bu heyfra hazır bir şey. Biz oğla, İran tahtında bir xarici oturup şahlı gerektirin. Bizden bu kadar bir yıl işleri. Gelecek evlatlarımız bizim bu yılını görüp bizi lağa koymazlar mı? Her akşamın düşmanlarımız. Yaşamın elli tarif olan bir memleketin şahlı hükümdanları bizim bu günümüzü görüp kabirde çönmezler mi? Biz bu hakarete son koymalıyız. Axı biz özümüz nəyimiz bir vilayetin, bir şehrin sayılı seçilen kişilerinden. Benim atababam mert olur. Heç kimden korkmayıblar, heç önümden de. Bizden çok düşmanları biz sizden eləmişik. Faciəni aradan götürmek için ne lazım eləməyə hazıram, ağalar. Qacar xan, ben de ondan korkuram. Onun şahlığını da kabul edem. Ama biz düşmanın neye qadir olduğunu düzgün bilmeklendirmeliyiz. Çok illegal. Ondan dersler çok tedbirliydi. Sen onun zevk yerini unuttun Ağay Şapatay'ı. Ağa Mehmet Han ne kadındır, ne de kişi. Böyle bir nargis vücuda tahtak yok. Ölüm yaşar. Vaktında Kerim Han sen, onun da çok yumuşak vefat eledi. Biz onun zevkini düzeltmeliyiz. Onu da bilirim ki, indiki halda Qacar'la biz döşmüşe gelebilmeliyiz. Boşun yığmağa kifayet kadar vesayetimiz yoktur, gücümüz azdır. Ama bazen gücden çok, ağıl kent daha uzak gelen olur ağalar. Mehmet Ali Xan doğru buyurur. Qacar'ın yaşı təlim görmüş koşunu var. Çok şeyde təsisi gelirse de koşunun məvacibini vaxtı vaxtında verir. Onu gördük koşunun içerisinde nüfuzu çok büyüdür. Xarici olsa da her bir şeyi çok yaxşı bilir. Gözel kılıçını bak çalır. Anası Ceylan Hanım'dan ders alır. Kişiler atalarından hep ders alır. Kimse anasından. Görünür. Hacı olacağını bilirmiş. Görmeyin ağalar, görmeyin. Vaziyet doğrudan da çatındı. Biz indi Qacar'ı üzere dövüşebilmelik. Ağalar. Teşekkürüne göre Cafer Qulufan da belki inciliği unutup Hacı'ya beyyat demeyi niyetlendi. Hatta şimdi sen artık Tehran tarafa yoldar. Eğer biz bu işe Cəfər Qulufanı koşabilsek, Qacar'ın məlumiyyəti şəxsi olar. Tullayı tutam orada. Bir şeydə nəzər almalıyıq. Eğer bu işdə uğur qazana bilməsək, cəzamız dəhşətli olacaq. Qacar dəşdə bizi yox, bütün nəslimizi yer üzündən siləcək ağa. Məğlub olub da ağacına çəkilmək, o itibarın qarşısında iki qat olmaqdan bir pay yaxşıdır. Bəli xan, mən sənin indi bir gənc olmağını çox bəyənirəm. Lakin bizə məğlubiyyət yox. Şəksiz qələbə lazımdır. Biz Qacarlı üstə döyüşə bilməliyik. Onu başqa bir yollarla yürütməliyik. Təklif verin. Təklif verin. Onu nə törlərdən götürək? Məyər şahlı Qacarların alnına yatırıb, İran taxtına bizim haqqımız ondan daha çoxdur. Tadbir tökün. Ağalar. Mən sizin yanınıza Nadir Şahın ölümünü salmak istedim. Onu yattığı yerde qanına qəltan eləmədilər.
Onda yaxşı köpək kimi tapacağıq. Məhəmməd Əli Xan Beylər bəy, sən niyə susursan? Bu ehtiyatkarlıq əlamətidir, yoxsa nəsə başqa tədbirin var? Ehtiyatkar olsaydım bura gəlməzdim, ağay Şanmatayı. Tədbirə gəldikdə sən haqlısan. Əgər ən yaxın keşişçisi Nadirə xəyanət eləməsəydi, o nəhərkizə kişini heç kəs öldürə bilməzdi. Biz sən, Qacanın yaxın ətrafı ilə əlaqə qurmalıyıq. Onun xərbətində duran bir iki keşişçisini qalmalıyıq. Mənim ifa eləyəcəyim obraz Sadıq xan. Çox mürəkkəb bir obrazdır. Bu xanlıq rütbəsinə Şah sarayında, Ağaməmə Şah Qacarlar sarayında sonradan bu rəyyət oğlu olub və sonradan buna xanlıq rütbəsi verilib. Yəni o qədər etimad qazanıb ki, Şah Qacarın etimadını qazanıb və buna xanlıq rütbəsi verib. Və ən maraqlısı budur ki, sonradan həmən bu obraz Sadıq xan Ağaməmə Şah Qacarı suiqəst edir, onu öldürür. Və ən maraqlısı, Şah Qacar Qarabağda, Şuşada öldürülür. Nə məsələdir, Məhəmməd Əli xan? Nə olub? Son vaxta səni görə bilmirəm. Balıq kimi sürüşüvəldən çıxırsan. Məhəmməd Əli xan, mən ayağımı Şahın xəlvətindən bir adım da kənara qoya bilmirəm. Zamanım dardı, ismaricini söylə. Sadıq xan, o günkü söhbəti tələsib təzələməyin vaxtı yetişib. Biz hazırıq. Sənin bələdçiliyin lazımdır bizə. Məhəmməd Əli xan, nə bələdçiliyi? Siz nə danışmırsınız? Dayan Sadıq xan, sən də bizimlə işin içindəsən. Bu yadından çıxarma. Məhəmməd Əli xan, bu nə sözdür? Siz nəyə hazırsınız? Sadıq xan, belə işlə Sadıq xan. Kəndəsi hesabına başa gələr. Bu yadından çıxarma. O olmayan yadından. Məhəmməd Əli xan, bu məmləkətdə hələ özü boyda qulaqdır, xəfiyyəti. Dünən gecə mən meydanda Şəhriyarova sonsuz xalq məhəbbətini gördüm. Sadıq xan! Və o anlaca fikrimlə daşındım. Yadında saxla, ondan oynama. Sən də bu fikirdən danış. Bildiyin məsləhət belə bil. Mən bu söhbətdə iştirak eləməmişəm. Sadıq xan! Məsləhət belə bil. Sadıq xan! Mülkən şərəfsiz riyakar mülkü. Xan rütbəsi də bunun nökərçilik qismətini dəyişmədi. Mənim oynadığım rol bu tamaşada Ağa Məhəmməd Şah Qacarın ətrafından, yaxınlarından biri Şeyx Cəfər Tonkabunidir. Bu, adından da göründüyü kimi şeyxdir, müdrik bir adamdır. Uzaq görən bir siyasətçidir. Eyni zamanda da saray intriqasında, saray içərisi qarşı durmalarda çox incə ustalıqla, siyasətlə müəyyən məsələləri həll edən adamdır. Bu mənim Akademik Milli Dram Teatrında oynadığım ikinci tamaşadır və biz keçən sezonun sonunda bu tamaşanı təhvil vermişdik. Hesab edirəm ki, yazılar, tamaşa haqqında gedən söhbətlər onun uğurundan xəbər verirdi. Yoldadır şahım. Mazandarandan çıxdıq iki gün. Göndərsən, bir həftəyə gəlib çıxar. Mənim yiğit qardaşım. Elədir şahım. Qapıda kim var? Şeyx Cəfər Tonkabuni hüzurunuza müntəzir dişətli yaradır. Gəlsin bir vacib sözü var. Şəhri yarımızın ovqatı yaxşıdır inşallah. Gəl Şeyx Cəfər, gəl. Ovqatdan da sual eləmə. Həddi səfərlərdən qabaq yuxusuz gecələr əhvalıma dəyişir. Qardaşlarım bu cəngdən sonra bir oğul dincəlmək istədim. Buradan başqa birisi qudurub çıxıbımdan çıxdı. İşə bax ki, Qarabağ xanı vergidən yox.
kədərlə qovuşublar Şəhriyarım. Dərdi dəstağa Məhəmməd Şah Qacar dillərdə əqbərdir. Bunu dost da deyir, düşmən də. Şeyh Cəhbər, inan ki, mən bu qələbələrdən, zəfərlərdən, vuruşlardan yorulmuşum. Ömrümün qalan hissəsini Allah'a ibadətdən keçirmək istədiyim vaxta, adamlar yine de beni cenk edecek. İran Hanım demiş, bu taçı başta saklamak dünya azabıdır. Bir haldeki ama başını o tacını ölçüsüne alır ulaştırmak. Ulaştırmak artık şah. Her baş taç saklıyor. Her şeyi ve ülkesine güvenip bana meydan okuyan Karabakhan'ın ne hayal edildiğini bilmiyorum. Yani bunlar kirvanların başına açtığım oyundan habersizdi. Yoksa Tiflis'e tuttuğum divanı mudurlar? İbrahim Han'ı ecel götürür şahı. Ama değiller ki Mehdi. Oruçkan ağırlı başında olur ki. Değiller ferman dediği de var şahı. Lütfen hasetten artık olmayacağım. Karabakh Han'ı. Ben İran şahsalarının en cesuru, en gidi, gözellikle Yusuf-i Kerana, dövüş maharetinde Hüseyin Zahaten'den Rütfar Hanzendin, bana hacan var kendini kestirmedin mi? Yüzüne hakaretten bakanlara gözlerini çarptırmadın mı? Kuda bendi alem, Şehriyar'ın bütün düşmenlerini kahretsin. Şehriyar'ım, Mehmet Ali Han Beyler Bey'i huzurunuza müntezirdi. Mehmet Ali Han Beyler Bey'i bir şey çeker. Sen onu Urmiye'ye göndermedin mi? Şahım, biraz evvel ben de ona rastlaştım. Halında bir perişanlık duydum. Hiç salam da vermedi. Yalın gelsin. Şeyh Cevher, Naib Hüsseltene Han Babacan Bani gelip yetişip elədir şahım. Dünən gecədən xeyli keçmiş gəlir. Hələ də yatır. Neçə atlı ilə gəlir? Adətinə xilaf çıxmıyır. 120 atlı ilə gəlir. 20-si də ki hərəm. Hərəmlər xan babanın zəif cinahı. Bəli şahım. Eşliyimə görə onun indi 100-ə yaxın hərəmi var. Elədir şahım, 112 hərəmi, 184 də evladı. Oğulların hamısını üzdən tanıya bilir mi? Deyir, onlar məni tanıyır. Azər məndən işləmək bizə çətin olduğu qədər də asantlı təbii məsuliyyət var və səhnədə bilirsiniz də ki, Fuad Poladov var. Fuad Poladovdan da səhnədə bir tamaşada oynamaq böyük məsuliyyət tələb edir və biz çalışırıq ki, o məsuliyyəti saxlayaq, qoruyaq, məsuliyyətli olaq. Mənə elə gəlir ki, tamaşamız yaxşı alınır. İnşallah tamaşaçılar baxarlar öz qiymətlərini verər. Kabul edip
Pəhrəman gəlmədi. Bu mənim sözüm. Keçmiş ola şahım. Bəs niyə gözlərimə baxmırsan? Mən sənin gözlərində elə bir şübhə görürəm ki, onlara baxmaq mənə əzab verir. Kim bədbəxtindən mən hər şeyi görürəm. İsfahanı keçirəndən sonra bütün İran səltənətinə hakim olmaq istəyən sən olacaqsan, mənim əziz qardaşım Cəfər Quluxan, mən bunu əlimin içi kimi bilirəm. Yalandır Şəhriyar, yalandır. Qacar bətxallarının şəridir bu. Bəlkə də, bəlkə də sən deyən qanma özün. Sənin kimi qüdrətli bir kişi dura-dura mən zavallı arxayollarla şahlıq edə bilərəm. Sən mənim yoxlamaq istəyirsən, qardaşım? Yox. Bəlkə mən rədd olub gelmirəm mən? Yox. Rıza Quluxan kimi Cəlayir vətən olur. Yox, yüz dəfə yox. O böyük olan Allah, səni necə böyük bir məhəbbətlə sevdiyimi, hətta öz bədbəxt canımdan da artıq sevdiyimi yaxşı bilir. Bu istək mənim də qəlbimə hakimdir, qardaşım. Amma sən ölməz. Elisə sağ, bu nə insansız nələrdir? Bir olan Allah şahiddir ki, mən bunu istəmirdim. Bəs onda! Kimliğinden